Qurban Bayramı münasibətilə Mingəçevirdə Asan Həyat kompleksində konsert proqramı təşkil olunub. Kompleksdə insanlar operativ və nümunəvi xidmətlə yanaşı istirahət və əyləncə imkanlarından da istifadə edirlər. Buranın xidmətlərindən Mingəçevirlə yanaşı Yevlax və Ağdaşdan olan sakinlər də yararlanırlar. Konsert şəhər sakinləri tərəfindən maraqla qarşılanıb. Asan xidmətdə çox geniş xidmətlər var. Sadəcə olaraq gündəlik həyatımızda ən vacib olan xidmətlərdən çox istifadə olunur. Yəni onlardan biri ən azından mən notariat xidmətlərindən çox istifadə eləmişəm. Bu bir ənənədir. Qubada, Masallıda, Mingəçevirdə müxtəlif populyar müğənnilərin iştirakı ilə hər dəfə əlamətdar günlərdə, bayramlarda Asan xidmət və Asan radio bu tədbirləri vətəndaşlarımız üçün, onlara daha yaxın olmaq üçün təşkil edir. Və sonda buraxılışımızı idman xəbərliyi yekunlaşdıracaq. Almaniya Bundesliqasında yeni